Fələstinin radikal Həmas hərəkatının İsrailə hücumundan sonra amansız döyüşlərə şahidlik edən Qəzza. İsraillə Aralıq dənizi arasında yerləşən ümumi sahəsi 45 kvadrat kilometr olan bu kiçik torpaq zolağı Fələstinlilərin dövlət yaratmaq səylərində mühüm ərazi hesab edilir. Fələstinlilər öz müqəddəratlarının köklü şəkildə həlli üçün müstəqil Fələstin dövlətinin yaradılmasını arzu edirlər. İki dövlət prinsipi əsasında 1967-ci il sərhədləri daxilində paytaxtı Quds olan müstəqil Fələstin dövlətinin yaradılması ilə İsrail-Fələstin münasibətlərində köklü dəyişikliklərin ola biləcəyini iddia edənlər də var. Bu mənada Qəzza zolağındakı mövcud vəziyyət bir çox istiqamətlər üzrə yaranan suallara cavab, İsrailin gələcəyi ilə bağlı isə proqnozlara rəvac verir. Bölgədə 4 günlük atəşkəs razılaşmasının əldə olunması isə sülhə dair danışıqların baş tuta biləcəyi ilə bağlı ümidləri artırıb. Belə bir məqamda Fələstinliləri düşündürən bir əsas məsələ var. Müstəqil Fələstin dövləti yaradıla bilərmi? Analitiklər bildirirlər ki, münaqişənin dərinləşməsi, radikal qruplaşmaların fəaliyyət göstərməsi bu ehtimalı yaxın perspektiv üçün sıfıra indirib. Fələstin dövlətinin yaradılması ilə bağlı hələ 1948-ci ildə BMT-nin qərarı var. Hal-hazırda Fələstin BMT-də müşahidəçi qismində təmsil olunan dövlətdir. Amma yaxın 1-2 ildə Fələstinin tam şəkildə müstəqil dövlət olaraq tanınması məsələsi real görünmür. İsrail öz məsələlərini həll etməyincə Fələstinin müstəqil dövlət kimi tanınması real görünmür. Hazırda Qəzzada vəziyyət gərgin olaraq qalır. Zolağın şimalında gedən döyüşlər zamanı İsrail ordusu Həmasın 12 batalyonunu məhv edib. İsrail ordusunun rəsmisi Jonathan Konrikus daha bir terror hücumunun qarşısını almaq üçün Həmasın bütün imkanlarının məhv edilməsini təmin etməli olduqlarına diqqət çəkib. İsrailin baş naziri Benjamin Netanyahu'nun açıqlamasına görə isə ölkəsi müvəqqəti atəşkəsdən sonra da Qəzza zolağında hərbi əməliyyatları bərpa etməyi planlaşdırır. Bununla yanaşı Fələstinin Həmas təşkilatının hərbi və inzibati potensialının məhvi də İsrail hökumətinin əsas hədəflərindəndir. Bu yöndə qarşıya qoyulmuş bütün tapşırıqların icra edilməsinin vacibliyini vurğulayan Netanyahu, müharibədən bir gün sonra Qəzzaya ölkəsinin vətəndaşları üçün təhlükə yaradan bir qüvvənin rəhbərliyi etməməsini təmin etməyə çalışdıqlarını vurğulayıb. İsrailin baş naziri Həmasın bütün liderlərinə qarşı hərəkətə keçməsi üçün Mossada tapşırıq verib. Siyasi analitiklərin sözlərinə görə Təl-Əviv hədəflərinə çatmadan prosesdən kənarda qalmaq istəməyəcək. Lakin bu heç də Netanyahu hökumətinin ömrünün uzun olacağı anlamına gəlmir. Bidenin artıq reytingi sürətlə aşağı düşür və bunun nəticəsi olaraq həm də ki, əsir ailələrin, əsirlərin yaxınlarının İsraildə keçirdiyi etiraz aksiyası Netanyahunu məcbur istəməsə də həmaslanması arxasında oturmağa məcbur bıraxdı. Bu isə Netanyahunun həm də siyasi kariyerasının sonunun başlanğıcı deməkdir. Netanyahu da bunu bildiyi üçün mümkün qədər müharibəni uzatmaqda maraqlı olacaq. Ona görə də düşünürəm ki, 4 günlük atəşkəs razılaşması uzaq perspektivə hesablanmayıb və bunun atəşkəsin davamlı olaraq sürdürülməsi mümkünsüz olacaq. Gərginliyin artdığı bir vaxtda Həmasdan əsir götürdüyü şəxslərlə bağlı reaksiya gəlib. Hərəkat girovlarla bağlı vəhdlər verib. Təşkilat 150 fələstinli məhbusun əvəzində Qəzzada saxlanılan 50 girovun azad ediləcəyini vəd edib. Bəzi mənbələr hətta radikal hərəkatın azad etməyə hazır olduğu girovların siyahısını İsrail tərəfinə ötürdüyünü açıqlayıb. Azad edilən 50 girovun əksəriyyətinin xarici vətəndaşlar olduğu bildirilib. Sərbəst buraxılacaq şəxslər əvvəlcə beynəlxalq Qızıl Xaç Komitəsinə təhvil veriləcək. Bütün bu gedişlərin isə sülhün əldə olunmasına təkan verəcəyi deyilir. Siyasi analitiklər sülh üçün yeni bir platformaya və ya beynəlxalq təzyiqə ehtiyac olduğunu düşünürlər. Operasyonlar sonuna qədər sürəcək. Şu an itibarilə bir barış gözükməməkdə. Amma araya uluslararası sistem girib, kesin və qatı bir şəkildə barış yapılacaq talimatı, həm Hamas için hem de İsrail için geçerli bir talimat olabilir. Henüz net bir şekilde Hamas'la ilgili bir destek söz konusu değil. İslam Birliği, Arap Ligi, İslam Devletleri Teşkilatı, Türk Devletleri Teşkilatı her ne kadar bu savaşla ilgili bildiri yayınlamışlarsa da ama net bir şekilde Hamas'ın arkasında durma konusunda ciddi anlamda bir tereddüt var.
Siyasi analitiklerin qənaətincə radikal güclərin təsiri Qəzza zolağında sabitliyin bərqərar olmasına imkan vermir. Bundan başqa təkcə Həmas deyil, Livandan da İsrailin şimalının raket yağışına məruz qoyulması durumu daha da kritikləşdirir. Bir neçə cəbhə ilə üz-üzə qalan Təl-Əvivin sabitliyin bərpası üçün prioritetlərini icra etməsi yönümündən çıxış etməsi bir mənalı qarşılanmamalıdır.